Salam dinleyicilerim. Bugün biz musiqili klipin senaryosunun təhlilini edəcəyik. Və mən əvvəldən başlamaq istəyirəm. Yəni ki, mən həmişə deyirəm tələbələrimə ki, ilk növbədə faylı yaradanda onun düzgün adını veririz. Yəni ki, mənim təlimatlarıma uyğun olaraq onun adını veririz. Və bax, bu tələbə çox düzgün olaraq deməli, bu faylın adını vermişdi. Birinci biz nə görürük? Yaradıcı tapşırığın nömrəsini ikinci nömrədir. Deməli, iki nöqtə. Sonra yaradıcı tapşırığın adı, musiqili klip. Sonra redaksiyanın nömrəsi, birinci redaksiya. Tələbənin adı, soyadı. Kursun nömrəsi. Mötərəzidə bakalavr və ya magistr. İxtisasın adı. Və tarix. Deməli, əvvəlcə il, sonra ay və yalnız sonra gün. Bax, bu deməli, faylın adı tamamilə düzdür. Və gərək bütün digər tələbələr də mənə göndərilən yaradıcı işlərin faylların adını düzgün versinlər. Yəni ki, mənim təlimatlarıma uyğun. Deməli, bu belə. İndi keçirik yazının konkret özünə. Birinci biz həmişə başlayırıq parametr, səhifənin parametrlərinə. Açırıq səhifənin parametrlərinə və baxırıq. 2.5, 2.5, 3.75, 1.25. Tamamilə düzdür. Deməli, səhifənin parametrləri düzdür. İndi baxırıq abzatsın parametrləri. Bunun üçün biz bütün mətni kölgəliyirik. Ctrl A və baxırıq ki və açırıq ondan sonra abzatsı və baxırıq. Bu burada yazmaq lazımdır. 0 0. Burada hər yerdə 0 və burada da ordinarni. Tək. Düzdür. Elə əvvəldən düz idi. Sadəcə burada bak, kölgələndə biz bəzi qüsurları görürük. Əvvəla burada nədənsə tələbə deməli enter vasitəsi ilə çalışıb bax, bu yazını, bu hissəni mərkəzə qoysun. Halbuki burada düymə var. Ona görə də mən bunu qaytarıram. Deməli əvvəlcə ortaya qoyuram. Sonra açıram, baxıram ki, burada düzdürmü hər şey? Abzas düzdür və salam, bu ortadadır. Yəni, düymə var. Bax, tənlənmə bu cür düymələrlə edilməlidir. Sonra burada yaxşı olar ki, deməli, başlıqla mətnin arasında, sinari mətnin arasında iki sətir boş olsun. Sonra baxırıq səhnənin adına. Hə, bir deməli, qüsuru da demək istəyirəm ki, bax, biz kölgələyəndə biz görürük ki, bax, burada görürsünüz, əlavə, boş ara var. Lazım deyil. Sonra, bax, burada görürsünüz, nə boyda ara var sonda. İki dənə boş ara var. Nəyə görə? Bunları, bütün bu araları, çünki bunlar sonra sizə mani ola bilər. Bunları ləğv etmək lazımdır. Bu bütün aralar. Bax, burada, yəni sətrin sonlarında sizdə aradır. Əgər varsa, sizlərdə də onları aradan qaldırırız. Olmasın bu cür aralar. Deməli, sonra başlayırıq, keçirik deməli səhnələrin tərtibatına. Nu, musiqili klip siz bilirsiniz ki, söhbət Sarı Gəlin mahnısından gedir. Məhz Müğani Akif İslamzadənin ifasında olan mahnıdan gedir. Və mən bütün tələbələrimə həmişə bu mahnını verirəm, bu mahnı dahi mahnıdır və onun ifası da Akif İslamzadənin ifasında yəni dahi bir ifadır. Ona görə də mən həmişə tələbələrimə musiqili klip ssenarisinin tapşırığı verəndə məhz bu mahnını verirəm. Deməli, keçirik səhnəyə. Deməli, eksteriyer, Şəki Xan Sarayı, səhər və biz burada görürük ki, 3 dənə ara təlimata uyğun olaraq, yəni ki,
eksteriyer veya interiyerle zamanın arasında 3 tane ara, zamanla başlıyoruz. Mekanın arasında 3 ara, mekanla zamanın arasında 3 ara ve demeli zamandan sonra mötelezde hemin sahnenin kronometrajı verilir. Tamamıyla düz. Demeli bu o demeydi ki başlıyor evvelden ve 55. saniyede bu sahne bitir. Demeli keçir indi sahnenin təsvirinə, action lines. Həndəsi və nəbati naxışlarla bəzədilmiş müxtəlif rəngli şişələrdən yığılmış iri şəbəkə pəncərələri olan sarayın yaxın və uzaq görünüşü. Sarayın arxasında saçan günəşin parlaq şüaları. Sol tərəfdə uca yaşıl dağlar. Dağların başından asta-asta qalxan duman. Olsun, olsun. Yəni ki, düzdür. Burada həddindən böyük, səhnə həddindən böyük götürülür. Ancaq olsun. Hesab eləyək ki, kamera durub həmin Şəki Xan Sarayının qarşısında. Və o bu cür panorama, yəni ki faktiki 360 dərəcə, 360 yox, deməli 180 dərəcə belə deyək ki, panorama götürür həm soldan sağa, sağdan sola, aşağıdan yuxarı. Və bu zaman deməli instrumental ifa, instrumental ifa da bərabərdir. Deməli çünki bərabər olmaya da bilər. Yəni ki, video görüntü musiqidən əvvəl də başlaya bilər. Burada bərabərdir. Burada gedir instrumental ifa, sözlər, mahnı həl sözlər elə oxunmur. Müğənni tərəfindən. İkinci səhnə, sarayın həyəti. Burada nə demək istəyirdim? Bax, həndəsi və nəbati naxışlarla bəzədilmiş müxtəlif rəngli şişələrdən yığılmış iri şəbəkə pəncər. Əgər Şəki Xan Sarayında bu varsa və deməli siz bu deməli dekorasiyanı qurmayacaqsınızsa, onda Xan Sarayı deməli nə cür var, o cür də çəkiləcək. Ona görə də bu cür təsvirə ehtiyac yoxdur. Sadəcə əgər siz demək istəyirsiniz ki, kamera nəyi götürəcək? Onda sadəcə olaraq yazmaq lazımdır ki, deməli sarayın pəncərələri, sarayın yaxın və uzaq görünüşü, hətta pəncərələr də yox. Sadəcə sarayın yaxın və uzaq görünüşü məncə bu kifayətdir. Yəni ki, bunları ixtisar etmək olar. Sarayın arxasından saçan günəşin parlaq şüaları, yəni ki, həmin gün çəkiliş zamanı parlaq olacaq, parlaq olmayacaq. Əgər siz səhər yazırsınız və sonra istəyirsiniz ki, günəşin hansısa nöqtədə deməli, onda əgər sarayın arxasından saçan, deməli, günəş görülməyəcək. Parlaq şüaları, yəni ki, olsun, ancaq yenə də daha konkret, daha konkret və o, deməli, epitetlərdən çalışırız, az istifadə edirik. Sonra sol tərəfdə uca yaşıl dağlar, uca yaşıl deməli uca yaşıl. Bax bunlar da ehtiyac yoxdur. Dağlar nə cür varsa orada yerdə, yerində o cür də olacaq. Dağların başında asta-asta qalxan duman, yəni ki bax bu da asta-asta qalxacaq, duman olacaq, olmayacaq. Çünki siz əgər bu cür rejissora və operatora bu cür tapşırıq versəniz, o yazıq birdən duman qalxacaq ancaq tez-tez. Yaxud ümumiyyətlə qalxmayacaq, duman olacaq və ya duman olmayacaq.
Ve bunu demeli onda süni şekilde bu yaratmalıydı. Ne cür yaratacak? Bak bu cür şeyleri ki demeli bu ola da bilər, bir gün ola bilər, ikinci gün ola bilməz. Onda bunu bu şekilde vermiyoruz, yazmıyoruz. En hele şeyleri yazırız ki onlar onsuz da var. İsteyir həmin demeli bir gün olsun, demeli bir saatten sonra olsun, iki saatten sonra olsun, ya sabah olsun, ya bir gün olsun. Böyle. Ona göre bak bu duman meselesini ben ümumiyyətlə buradan silerdim. Sonra indi keçək növbəti səhnəyə. Eksteriyer sarayın həyəti deməli səhər 29 saniyə biraz aralı veririz ki ağlayan söğüdlərlə əhatələnmiş fəvarə. Ağlama, ağlayan, bak yenidirəm, bu epitetler burada qəti lazımdır. Söğüdlər sadəcə əhatələnmiş deməli bunlar var artıq. Bak buna da ehtiyac olsun. Fəvarənin arxasında yaxud əhatəsində söğüdlər. Çalışırız bak Action Lines'da mən demişəm. Action Lines'da həmi səhnənin təsvirində, həmi yəni ki səhnədə nə görürəm, nəyi görürəm, kimi görürəm. Deməli burada feillərdən istifadə etmir. Feillərdən siz burada Action Lines'da istifadə edəcəksiniz yalnız 3-cü modulda. Yəni ki nə baş verir? Kim hansı hərəkət görür? Bax orada. Ancaq burada Action Lines'da səhnənin təsvirində yəni ki nəyi görürəm? Kimi görürəm də? Çalışırız feillərdən istifadə etmiyoruz. Deməli, onun yanında böyük çınar ağacı. Ağacın altında sarımtıl rəngdə olan dəmir yelləncək. Bax, bu normaldır. Nəyə görə? Çünki ola bilsin ki, siz o, həmin o yelləncək orada yoxdur. Ancaq siz istəyirsiniz ki, olsun. Onda normal. Deməli, bax, bu hamısı Action Lines-dir. Yəni ki, bir blokdur. Bir blokdur, üç tane moduldur. Mən sizə dəfələr demişəm, təlimatlarda yazmışam ki, bir blokun, bax bu blokun içərisində olan modulları nə badə siz boş sətirlərlə böləsiniz. Eyni ilə dialog modulündə, görürsünüz. Dialog modulündə bu personajın adıdır, burada replikadır, burada remarka da ola bilər. Bunları siz heç cür bölməməlisiniz. Hansısa boş sətirlə. Hətta Action Lines-da sadəcə indi biz öyrənik deyə mən sizə izah eləyəndə misal üçün bu deməli modulları yeni sətirdən başlayıram yazmağa. Ancaq əslində mən bunu da deyirəm hər dəfə. Əslində siz yazanda artıq bunları ardıcıl olaraq yazmalısınız. Yəni ki bax belə və qızdan sonra mütləq ara və nə? Alo. Salam. Yox, ora düşməmiş. Deməli eyniyle demeli eğer demeli kurtardısa bu modül ondan sonra gelir hiçbir ara bırakmadan gelir sahnenin hareketi sahnede baş veren hareket demeli indi geliriz okuyak tefevare onun yanında büyük çınar ağacı ağacın altında sarımtıl renkte olan demir yerlence kız 21 yaşında uzun boylu, ağbəniz, uzun şabalıdır, saçları, başında sarı gül ləçəkləri, əynində ipək uzun don olan xan qızı, deməli, əynində ipək uzun don. Deməli, bu qız, aha, burada onda virgül yazmaq lazımdır. Virgül və bunu biz silirik.
xan qızı. Yəni bu kimdir? Bu qız xan qızıdır. Acı yaxşı olardı ki, siz elə burada yazasınız ki, deməli, ola bilsin mən nəsə başa düşmürəm. Əynində ipək uzun don olan xan qızı. Yəni ki, bu donun adıdır xan qızı. Ya bu qız xan qızıdır. Əgər bu qız xan qızıdır, hələ bunun adını burada yazardınız xan qızı. Və bu olardı onun adı. İndi baxız görürüz. Mən açığını başa düşmədim ki, bu siz xan qızı onun donuna deyirsiniz, yaxud onun özünə deyirsiniz. Sarayın iç qapısından çıxaraq ətrafı seyr edir. Göhrəsindəki, çöhrəsindəki şirin gülüşlə əzəmətli bir ağacın altına yaxınlaşaraq yelləncəyə əyləşir. Yeyləndikcə saçları havaya qalxır. Yaxşı olsun və bu zaman 29 saniyə, deməli burada da ara buraxız. Əslində yaxşı olar ki, burada da siz ara buraxasınız. Ya deməli mən bilirəm bəzi tələbələr bu cür yazır, ancaq əslində bu cür olmalıdır da, bu cür olmalıdır. Deməli indi mən burada düzəldirəm, ancaq siz ayrı yerdə özünüz düzəldiniz. 29 saniyə. Müğənni voice over, yəni ki kadr arxası oxuyur saçın ucun. Hörməzlər, gülü sulu dərməzlər, sarı gəlin. Sonra deməli maraqlıdır ki bu bir dənə yaxşı bunu açmayacaq, ancaq baxız görürüz. Əgər bu burada bunu təkrar edirsə, onda təkrarını da yazmaq lazımdır. Yox, bir dəfə deyirsə bu sözləri, onda düzdür. Və yenə deyirəm, bax bu araları sonda durğu işarələrindən sonra burada araları siz siliniz. Bu araları görürsünüz, bu araları siliniz. Sonra növbəti səhnə. Eksteryer sarayın həyəti səhər deməli 42 saniyə. Qalın qamışlardan ibarət çəpər, çəpərin içində əkilmiş al-alvan güllər, oğlan, 27 yaş orta boy, arıq, əynində qəhvəyi kətən köynək, boz şalvar, günəşin şualarından dərisi qızarmış, qara saçlı nökər. Qara saçlı, burada deməli vergül, nökər. Günəşin şualarından dərisi qızarmış. Yaxşı. Əlində, deməli, bunları bitişdiririk, əlində bel, güllərin ətrafını belləyir, başını qaldırıb qızı yelləncəkdə yellənən görür, əllərini belə dirəyərək xəyala dalır, onun baxdığı yerdən qızın konkret, yenə deyirəm, əgər qızın adı xan qızıdır, onda hər yerdə olacaq xan qızı. Və bu ad olduğuna görə mütləq birinci hərif, mütləq böyüklə yazılmalıdır. Deməli, qızın yaxud da xan qızının yerləncəkdə görüntüsü göstərilir. Stop. Onun baxdığı yerdən dalır və burada əgər artıq o xəyala duyur, deməli, xəyalını görürsə, onda bu artıq başqa bir səhnədir. Onda gərək siz bunu böləsiniz. Burada başlıq yazasınız ki, deməli, eksteryer saray həyəti səhər və onun xronometrajı, çünki artıq burada bitir, ancaq burada onda bölmək lazımdır ki, bir qism, bu kupletin bir qismi burada olacaq, bir qismi burada olacaq və deməli, misal üçün də indi mən bax burası alırsınız, ancaq burada sadəcə yazırsınız, deməli, 1, 2, 3, burada yazırsınız, xəyallar, xəyallar yazırsınız və aydındır ki, artıq bu real deyil, bax bu realdır, buradan sonra isə bunu orada kopya eləyək, ataq.
hansısa ola bilsin. Deməli hansısa bu sözlər burada səslənəcək. Deməli artıq bu 42 saniyə olmayacaq. Bu da 42 saniyə olmayacaq. Əgər siz bunu bölürsüz. Deməli onun baxdığı yerdən qızın yerlənəcəkdə görüntüsü göstərilir. Yox, əgər bu sadəcə əllərini belə dirəyərək xəyala dalır. Bu nə deməkdir xəyala dalır? Onda bütün bizim etdiklərimiz təzədən mən yığışdırıram. Sadəcə bax burada iki tirəlikdir. Biz bilmirik o xəyala dalıb və dalmır. Biz ancaq görürük, onu görürük ki, o dayandı və əllərini belə dirədi və gözlərini zillədi qıza. Ancaq biz bilmirik, bu xəyala dalıb ya sadəcə qıza baxıb ondan həzz alır. Əgər bu siz bildirmək istəyirsiniz ki, o xəyala dalıb, onda mən dediyimdir. Onda siz bu səhnəni bölürsünüz, yeni bir səhnə, orada yazırsınız xəyallar və onda siz misal üçün də göstərirsiniz ki, oğlan qızın dalıca qaçır, deməli fəvvarənin ətrafında, sonra qızı tutur, sonra qucaqlayır, onlar bir-birinə gülüşürlər, hətta öpüşürlər və s. və s. Və bu xəyaldır və ondan sonra yenə növbəti səhnə və təzədən biz qayıdırıq həmin reallığa. Əgər siz bu cür nəzərdə tuturdunuz, onda bu cür bölmək lazımdır ki, rejissor da sizin gördüyünüzə uyğun bunu çəksin. Yox, əgər siz deməli istəyirsiniz, demək ki, o sadəcə artıq işləmədi, dayandı və bir nöqtəyə başladı baxmağa, ancaq bunu təsvir edirik. Dəyə xəyala daldı, dalmadı, biz onu bilmirik. Çünki biz onun ürəyinə girə bilmirik. Biz ancaq zahirən nə görünür və nə deyilir, nə səslənir, onu veririk ssenaridə. Deməli, ona görə bax, bu məsələni xəyala dalır. Mən deməli, sarı ilə edirəm ki, siz özü üçün müəyyənləşdirəsiniz. Ya bu bir səhnədir, ya bu artıq üç səhnədir. Çünki siz əvvəlcə verirsiniz reallığı, sonra xəyalı, sonra təzdən qayıdırsınız həmin reallığı. Növbəti səhnə, eksteriyer, yaşıl çəmənli, gündüz, 11 saniyə. Deməli, bunları da düzəldərsiniz. Hər yan yamyaşıl, otlarla örtülü. Bax, bu cür ssenaridə bir dənə sözlə, deməli, sadəcə çəmənlik, yaşıl çəmənlik və kifayətdir. Məkanı da göstərməyirsiniz. Burada da təsvir edə bilərsiniz. Yaşıl çəmənlik. Sonra qırmızı lalələr isə, bax, bu sözlərdən ümumiyyətlə istifadə etmək olmaz. Hər tərəfə incə bir gözəllik verib, bu cür lazım deyil. Sadəcə yaşıl çəmənli, qırmızı lalələr və səlam. Sağ tərəfdə qoyun quzular otlayır, qoy olsun, bu hərəkətdir. Və instrumental ifa. Sonra eksteriyer, yaşıl çəmənli, gündüz. Deməli, bu gündüz idi, bu da gündüz idi. Deməli, nə dəyişdi ki? Bax, gəliz, baxaq. Burada da. Eyni, deməli, məkan, zaman. Və nə dəyişdi? Deməli, heç nə dəyişmirsə, bəlkə mələ bu bir səhnədir. Sadəcə bunun davamıdır və onda, bax, bu başlığa ehtiyac yoxdur. Yəni, siz əvvəlcə verirsiniz bir dənə action lines, instrumental ifa, sonra bura, deməli, bunu onda biz götürürük, sonra yeni bir action lines. Nəyə görə? Çünki artıq bu səhnəyə kimsə daxil olur. Burada olmayan,
personaj burada daxil olursa, onda başqa məsələ. Onda siz deməli yeni action lines yazırsınız. Hətta sizin səhnədə bir neçə dənə action lines ola bilər. Çünki o Rusya desək pohodu səhnənin gedişatı ilə nəsə dəyişə bilər səhnədə. Kimsə çıxa bilər, kimsə daxil ola bilər, nəsə dəyişə bilər və sər və sər. Yəni ki, hansısa bizdən günəş idi, səhnənin əvvəlində, ortasında yağış yağır, sonunda yenə də günəş saçır, yəni yağış dayandı. Yəni ki, ancaq eyni səhnədir və səhnə davam edir və hərəkət də vahiddir. Deməli, qız öz rəfiqələri ilə çəmənlikdə gəzir, gül. Deməli, əgər bunu siz birləşdirsəniz, onda əvvəlcə siz gərək, burada misal üçün, görürsünüz, bu action lines-da qız yox idi. Onda bu qız, ya siz buradakı action lines-da həmin o personajlar verməyəcəksiniz və sonra həmin o personajlar daxil olur, ancaq o bu hərəkətdən əvvəl siz gərək kimi görürəm, onu göstərəcəksiniz. Ona görə əvvəlcə siz burada yazırsınız, misal üçün, qız, yəni ki, kim var burada qız, sonra yazırsınız, rəfiqə 1, mavi don geyinmiş, arıq, çilli, uzun hörüklü, sarışın qız. Sonra ikinci, rəfiqə 2, qara saçlı, aksarı qız. Sonra rəfiqə 3, əlində kiçik səbət, hündür boylu, yaşıl, donlu, ağbəniz qız. Deməli, qız öz rəfiqələri və bunu davam edirsiniz. Qız öz rəfiqələri ilə çəmənlikdə çəmənlikdə gəzir, gül dərir bir-birlərinin saçlarını və onda rejissor, bunu alan rejissor başa düşəcək ki, məkan eynidir. Sadəcə, ola bilsin, bu məkanın bir tərəfini əvvəlcə çəkir. Burada qızlar görünmür. Sonra deməli kamera dönür və yaxud həmin o kadra qızlar, qız və rəfiqələri qaça-qaça oynaya-oynaya daxil olurlar və artıq action lines, yeni action lines burada var və artıq rejissor başa düşür ki, bax bu səhnəni nə cür o çəkməlidir. Ona görə də bax bunları bu eyni səhnəni iki səhnəyə bölməyə qətin ehtiyac yoxdur. Deməli, qız və s. qız öz rəfiqələri ilə deməli çəmənlikdə gəzir, gül dərir, bir-birlərinin saçlarını güllər taxır, əl-ələ verib fırlanıb gülürlər. Yaxşı olardı ki, konkret ssenari konkretika tələb edir. Ona görə öz rəfiqələrlə yox. Yazarsınız qız, vergül, deməli rəfiqə, misal üçün də mən birisini yazacağım. Rəfiqə 1, deməli rəfiqə 2 və beləliklə çəmənlikdə gəzirlər. Bunu götürək. Bax, deməli çəmənlikdə gəzirlər, gül dərirlər, bir-birlərinin saçlarını güllər taxır, əl-ələ verib, fırlanıb gülürlər. Əla, oğlan xanın malqarasını otlağa gətirir. Biz bilmirik, bu malqara xanındır, xanın deyil. Biz artıq başa düşürük ki, əgər o deməli, xan sarayında nökərlik edirsə, deməli, ona görə də ehtiyac yoxdur burada yazmaq. Çünki biz bunu bilməyəcəyik. Xanın malqarasını ehtiyac yoxdur. Oğlan malqaranı otlağa gətirib otarır. Qızı öz rəfiqələri ilə burada görüb utanır. Yenə də burada da konkretika yazız. Oğlan qızı rəfiqə 1, rəfiqə 2, rəfiqə 3 görür və görüb utanır. Utanmaq nədə özünü bir ruzə verir? Hərəkəti təsvir ediniz. Siz
personajların daxili aləmində yaşadığını yazmıyoruz. Çünkü biz onu bilmirik. Biz həmin o yaşadığını yalnız onun hərəkəti vasitəsində, yaxud onun diyaloğu vasitəsində biz bilə bilərik. Ona görə siz belə utanır, görüb utanır, yəni ki, deməli, bu cür olmasın. O nə edir? Utanaraq nə edir? Biz haradan bilək ki, o utandı? Yalnız misal üçün gözünü aşağı salır misal üçün, yaxud gizlənir. Bax, hərəkəti təsvir edir. Onun daxili aləminə təsvir etmir. Çünki bu nəsr deyil, bu ssenaridir. Lakin gözünü qızdan çəkə bilmir. Deməli. Yəni ki, bunu bax, misal üçün da nə cür sizin istədiyinizi siz elə yazmalısınız ki, rejissor da onu başa düşsün, necə çəkəcək. Deməli, bu utanır mənasını rejissor necə çəkməlidir? Ki, görür, əgər burada ağac varsa, ağacın dalına gizlənir, ancaq zilli gözlərini. Bax, bu cür. Yaxud ağac yoxdursa, özünü atır, misal üçün, otun içinə, ki, bunu görməsinlər və oradan xəlvətcə baxır, misal üçün. Bax, bu hərəkəti göstərir. Qızlar isə onu görçək bir-birlərinə nəsə pıçıldayıb, ucadan gülürlər və deməli, ucadan gülürlər və qızlar və hamısı birdən-birə bu çobanı görə bilməcək. Çünki bunlar fırlanırlar, hamı bir cərgədə durub bir yerə baxmırlar ki, hamı bunu görsünlər. Siz bunu təsəvvür ediniz. Bu səhnəni, bu mizansını təsəvvür etsəniz, siz başa düşəcəksiniz. Ola bilsin, qızlardan birisi oğlanı gördü və sonra obislərinə pıçıldadı ki, orada oğlan var. Hamı da onda baxdı ona və gördülər, başa düşdülər və başladılar buna gülməyə. Yəni ki, siz hərəkəti göstəririz və bu inandırıcı olsun. Deməli, bax, bunu yenə, bax, bu deməli, hərəkəti siz dəqiqləşdiririz. Ona görə mən həmişə deyirəm, o şey ki, siz yazırsınız və axıracan duymursunuz, onu evdəcə oynayız. Və həmin hərəkəti ki, sizin səhnədə baş verir, onu oynayız. Və bunları birləşdirək biz. Gəliriz, bu, çünki bu bir action lines-dirsa, bunları birləşdiririk. Və həmin, bax, deməli, burada instrumental ifa idi. Bu action lines-da isə, deməli, artıq müğənninin oxuduğu mahnı gedir. Deməli, bütün araları götürürüz, bir daha deyirəm sizə. Və bax, burada burada görürsünüz, siz 0218, burada 0248. Deməli, siz gərək yazardınız 02 sonra deməli çeriyə, burada 18 deməli stop aha, nə oldu, düzdür yox, bir dəqiqə 02 aha, 02 mən səhv elədim. Deməli, bax, burada biz bunu bu cür yazmalıyıq. Çeriyə. Bax belə. Burada da. Bax belə. Burada da 29 saniyə. Yaxşı. Yenə təkrarlayıram. Əgər burada bu sözləri müğənni bir dəfə deyirsə, onda düz yazmışsınız. Yox, burada təkrar olunursa bu kuplet, onda mütləq o kupleti təkrar yazmalısınız. Və orada pauza varsa, pauzanı verirsiniz. Növbəti səhnə, interyer, saray, yataq otağı. Deməli, əgər sarayın yataq otağıdırsa, onda o cür də yazır ki, sarayın sarayda, misal üçün, sarayda deməli, yataq otağı.
Və ümumiyyətlə bu tireni buradan götürürüz, sarayda yataq otağı. Burada tire yazılmır. Mən onu sizə həmişə demişəm. Deməli, bir, iki, üç. Qoz ağacından qapı. Yəni ki, sarayda hansı qapı varsa, o da olacaq da. Yəni biz qəsdən dəyişməyəcəyik ki qapını. Ona görə o qapı qoz ağacındandır, yəni palıd ağacındandır. O bizə nə dəxli var? Qapının, ümumiyyətlə, qapının deməli, arasından görünən mahirənə və heyran edici divar rəsimləri. Bax, yenə deyirəm, bu epitetlərə ehtiyac yoxdur. Sadəcə qapının arasından görünən divar rəsimləri, tən ortada böyük güzgü, qız güzgünü önündə, yenə deyirəm, əgər xan qızıdırsa, hər yerdə olacaq xan qızı. Və xan sözünün də birinci hərfi, qız sözünün də birinci hərfi həmişə böyüklə yazılacaq. Çünki bu addır. Güzgünün önündə əyləşib uzun saçlarını darayır. Oğlan dar, qaranlıq, daş piləkənlə gizlicə yuxarı qalxaraq qızın otağına yaxınlaşır. Bu tamamilə başqa bir səhnədir. Bu artıq əgər sarayın içərisindədirsə ayrı məsələ. Yox, əgər deməli saraydan kənardadır, deməli eksteriyer və s. və s. və s. Yox, əgər siz istəyirsiniz ki, bu səhnə faktiki bütün saray olsun, onda siz burada yazmalıydınız ki, sarayın daxilində. Bax, bunu mən əlavə elədim, ancaq bunu da sarayın içi, sarayın daxili. Və onda yataq otağı yox. Çünki əgər siz götürürsünüz məkan kimi yatağın otağı, yataq otağı, onda konkret sizin kameranız yataq otağındadır və siz dəhlizdə və yaxud bu otaqdan kənarda nə baş verir, onu görməyəcəksiniz. Ancaq siz yazırsınız ki, oğlan dar, daranlıq, daş pləkanla gizlincə yuxarı qalxaraq qızın otağına yaxınlaşır. Biz bunu görməyəcəyik. Əgər məkan yataq otağıdır. Yox, əgər siz yazırsınız sarayın içi və bu səhnəni belə geniş, səhnənin məkanı belə geniş götürürsünüz, onda bəli, onda olar ki, kamera buradadır, sonra kamera buradadır və çünki bunlar bağlıdır, bir səhnədir və burada baş verənlər vahid hərəkətdir və onda olar. Yəni ki, və kamera bu otaqdan dəhlizə keçə bilər, dəhlizdən təzdən girə bilər otağa, ancaq onda düzgün adım verir. Deməli, bax, mən öz əlavəmi götürürəm. Siz bu məkanı onda düzgün verir. Və bunu da mən sarı ilə boyayırım ki, başa düşəsiniz ki, burada ziddiyyət var. Qapının arasından onu izləyir. Qızın gözü güzgüdən qapıya sataşır. Deməli, əvvəlcə siz yazmışsınız ki, qapının arasından görünən. Deməli, qapının arasından, qapı hələ aralı olmalı. Faktiki, taybatay açıq olmalıdır ki, biz, deməli, divarı görək və divarda olan rəsmləri görək. Sonra da siz deyirsiniz, qapının arasından onu izləyir. Deməli, bu qapının arasından bunu nə cür izləyə bilər? Bax, onu təsəvvür edir özümüzə. Ki, bu nə cür, bax, qapı nə dərəcədə açıq olacaq, o oğlan nə cür, deməli, boylanacaq, baxacaq, hansı məqamda qız onu görəcək. Bunu dəqiqliklə, bütün bu, deməli, prosesi hələ dəqiqliklə təsvir edir ki, rejissor da bunu bu dəqiqliklə çəkə bilsin. Və bütün burada yaşayan o emosiyaları həmən hərəkətlərlə bildirə bilsin. Oğlan bunu görüb cəld oradan qaçır. Qız gülümsünür. Yaxşı, müğənni, voice over, yenə də deməli
siz evveli yazmamışsınız, sonu yazmışsınız. Burada da eyni. Çünkü yine diyorum, mütlak değil ki müğenni başlasın okumağa hemen dəqiqədəki bu səhnə başlayır. Burada pauza ola bilər, müğənni başlaya bilər, misal üçün 02:55-ci dəqiqədən, 55-ci saniyədən. Misal üçün deyirəm. Siz isə əgər əli yazırsınız, onda mütləq burada və hər bir halda mütləq haçan başlayır, haçan bitir və ümumi neçə saniyə davam edir bu mahnı və yaxud bu action lines və s. və s. Deməli, sonra növbəti səhnə, interyer, çarpayı, qaranlıq. Bu çarpayı ilə qaranlıq otaq, siz nəyə görə 3 dənə ara buraxmışsınız? Bu axı bir dənə məkanın adıdır. Ona görə bunların arasında yalnız bir ara olmalıdır. Çarpayı, qaranlıq otaq. Sonra da çarpayı. Bu çarpayı axı səhnə ola bilməz, səhnənin məkanı ola bilməz. Başa düşürsünüz? Ona görə də bu çarpayı ümumiyyətlə buradan götürmək lazım. Çarpayı qaranlıq otaq bəli, məkandır. Ancaq çarpayı qaranlıq otaq məkan deyil. Ona görə ümumiyyətlə mən bu çarpayını buradan silirəm ki, xronometraj öz yerinə düşsün və belə. Deməli, qaranlıq daş otaqda taxta çarpayı. Taxta çarpayı, çarpayıda oğlan yatır. Deməli qaranlıq daşma nə ehtiyac var siz yazırsınız daş. Bu otağın daş olması. Əvvəl əgər burada misal üçün rənglənib, onda biz bilməyəcəyik ki, bu daşdır, onun arxasında kərpicdir, nə bilim nədir və çünki bu, heç bir bunun əhəmiyyəti yoxdur. Qaranlıq otaqda taxta çarpayı, oğlan, və bunu yazmamışsınız da, sadəcə oğlan, kimi biz görürük? Oğlan nöqtə, deməli, oğlan, oğlan çarpayda yatır, yuxuda gülür və sonra siz yuxunu verirsinizsə, deməli bu tamamilə büsbütün başqa bir səhnədir. Mən artıq demişəm və burada siz yazacaqsınız, misal üçün indi bu interyer olacaq, indi gəliz baxaq, yuxu oğlan sevgilisi ilə çəmə, hə. Deməli bu eksteryer olacaq, eksteryer nöqtə, sonra çəmənlik, çəmənlik. Yəqin ki, gündüz olar da, gündüz və burada yazırsınız xəyal, xəyallar. Deməli, bunu biz silirik. Oğlan sevgilisi, konkret, kimdir bunun sevgilisi? Konkret, xan qızı ilə, konkret, misal üçün, qızla baxışsınız. Biz artıq bunu vermişik adam. Oğlan qızla çəmənlikdə qaçır. Hara qaçırlar? Yaxşı. Qız öndə, oğlan isə arxada. Yəni bunu ayrı cür təsvir edə bilərdiniz ki, kimsə kiminsə dalıcı qaçır. Vəssalam. Qaçır, sonra nə cür qaçır? Bir yerdə təsvir edirsiniz. Konkret, lakonik çalışırsınız. Sizin action lines-lar konkret, lakonik olsun. Və onları oxuyan kimi özümüz də, rejissor da, aktyor da birbaşa onları özləri üçün təsəvvür etsinlər. Hər ikisi də gülür. Yəni ki, bu cümləni bir sözlə əvəz etmək olardı. Gülə-gülə misal üçün, yaxud gülərək. Misal üçün, oğlan qızın dalıyca hər ikisi gülərək qaçırlar. Bax belə, oğlan qıza çatıb onu belindən tutur,
İkisi de yere yıkılıp uzanırlar. Deməli, nu elə yerə yıxılırlar. Bu bəsdir. Oğlan qızın qızın böyük hərfinə çünki bu addır, qızın adıdır. Deməli oğlan qızın üzünə dağılmış saçlarını üzündən yığır və gözlərinin içinə baxır. İndi gözlərinin içinə mi baxır sadəcə və qıza baxır və ona baxır. Çünki yenə də biz yəni ki ehtiyac yoxdur ki biz belə göstəriş verək aktyora ki sən onun gözünün içinə baxacaqsın. Və gözünün içi nə deməkdir? Deməli bu an kimsə tüfəng atır. İş orasındadır ki deməli bəli olar ki burada instrumental ifa ilə bərabər hansısa bir tüfəng səsi eşidilsin. Ancaq mütləq deyil ki biz mütləq tüfəng səsini burada verməliyik. Sadəcə biz hərəkəti göstərməliyik. Yəni ki əgər nəsə baş verirsə, lap onlar səs hansısa səsi eşidirlərsə, onda nə olur? Onlar gülürlər birdən oğlan oğlanın deməli gülüşü qaçır, başını qaldırır və həyəcanla harasa bax. Bax artıq siz təsvir etdiniz və mən də başa düşdüm ki, mən misalcı tamaşaçı bu tüfəng səsini eşitmirəm, ancaq başa düşdüm ki, nəsə baş verdi və hansısa bir həyəcanlı bir hərəkət baş verdi bu səhnədə. Oğlan tər içində, baxın, pizardan bilir, o tərləyib tərləməyib. Və əgər siz tərləməsini göstərmək istəyirsiniz, pizardan bilək, məsələn, o qızın dalınca qaçanda tərləyib. Yox, əgər siz istəyirsiniz, demək ki, oğlan tər içində yuxudan ayılır. Onda əvvəla bu artıq növbəti səhnədir. Və deməli və əgər istəyirsiniz göstərirsiniz ki, bu tərləyir. Yenə də bunu adlandırmırız, göstəririz ki, oğlan misal üçün əli ilə başlayır tərini silməyə və yaxud salfetka ilə, yaxud dəsmanla tərini silir. Yəni ki, adlandırmıyoruz. Göstəririz, hərəkəti təsvir edir. Ancaq bunu nəzərdə tuturuz ki, bu artıq başqa bir səhnədir. Bu, xəyallardan fərqli olaq səhnədir. Bu, real səhnəyə qayıdışdır. Və onda siz bu 29 saniyəni bölürsünüz. Çünki burada artıq 3 dənə səhnə olur. 1, 2, 3. 3 dənə səhnədir. Və bu 29 saniyəni və bu instrumental ifanı bu 3 səhnə arasında siz bölürsünüz. Yəni instrumental ifanın neçə saniyəsi birinci səhnədə olacaq, neçə səhnəsi ikinci səhnədə olacaq, neçə səhnəsi saniyəsi deməli üçüncü səhnədə olacaq. Növbəti eksteriyer sarayın darvazası gün. Sarayın darvazası deməli məkan ola bilməz. Başa düşürüz, sarayın darvazası bu həmin səhnədə hansısa bir görüntü ola bilər, ancaq məkan ola bilməz. Deməli, ona görə bu qəti düzgün deyil, bu məkan adı qəti düzgün deyil. Darvazanın çöl tərəfi, yəni ki, konkret kamera harada durub, hansı məsafədə durub və burada özü üçün, bunu yazmaq lazımdır. Və bunu müəyyən edəndən sonra siz artıq o səhnəni görəcəksiniz. Və hər şey, o səhnədə olan hər bir şey hansı məsafədə olacaq və ondan başqa nə görünəcək? Kamera ilə o darvazanın arasında hansı məsafə, məkan olacaq? Orada nə olacaq? Nə baş verəcək? Və bunu təsvir edəcək. Yəni, bu məkanı təsvir edəcək. Siz isə yazmışsınız sarayın darvazası. Çay daşlarından ibarət yol. Sadəcə yol, mütləq deyil ki, burada çay daşları olsun. Çünki bu prinsipial deyil, başa düşür. Uzaqdan gələn atlılar, yaxşı,
Oğlan bu devam edirik. Da bu eyni action lans. Oğlan kapıda bir neçə bəyi qarşılayır. Bəylər darvaza yaxınlaşıb atlardan düşür. Oğlan atların yəngini, yəni ki yenə də mən artıq deməli yenə də əvvəlcə biz təsvir edirik səhnəni. Deməli səhnəni biz təsvir edirik. Sonra biz təsvir edirik kimlər var bu səhnədə. Əgər siz göstərmək istəyirsiniz ki, əvvəlcə bu səhnədə oğlan idi tək, sonradan atlılar gəlir və düşür və deməli ondan sonra siz deməli atlıları təsvir edirsiniz. Ancaq bu hələ ardıcıllan verilməlidir ki, rejissor başa düşsün ki, bu hansı ardıcıllıqla bu səhnədə baş verən hərəkətləri, görüntüləri çəkəcək. Ona görə əvvəlcə bu səhnənin təsviri, yəni ki, nəyi görürəm və bu səhnədə onun ilkin anından kim var onu yazırsın. Məsələn, oğlandırsa yazır sadəcə, mən sizə deyim, oğlan. Əgər onun geyimində hansısa bir yenilik varsa zahiri görünüşündə onu qeyd edirsiniz. Yoxdursa sadəcə oğlan nöqtə. Bax burada mən də yazmıram sadəcə 3 nöqtə ilə. Sonra nə baş verir bu səhnədə? Oğlan nə edir bu səhnədə? Təkdi, dayanır, sonra birdən dönür yolun hansı tərəfinə və oradan atlılar görsənir. Və sonra siz yazırsınız. Bəy birinci, bəy ikinci, bəy üçüncü və deyirsiniz bunlar nə edirlər? Bəy birinci, deməli birinci yaxınlaşır, düşür atdan və s. və s. Yəni təsvir edirsiniz də. Nə baş verir? Bütün bu prosesi təsvir edirsiniz. Ardıcıl. Ardıcıl və əsaslı və məntiqli. Bu cür bəylər darvazaya yaxınlaşıb atlardan düşür. Bunlar eyni anda darvaza yaxınlaşa bilməz. Ona görə burada ardıcıllıq veririz və konkret edirik. Bəy birinci darvaza yaxınlaşır, atdan düşür, onun ardıca bəy ikinci atdan düşür, onun ardıca bəy üçüncü və yaxud misal üçün bəy birinci və bəy ikinci atlardan düşürlər. Əgər bunlar bir yerdə yaxınlaşıblar və eyni anda düşürlər. Sonra oğlan atların yüyəngini bəylərdən lazım deyil. Aydındır ki, deməli alır, götürür və ya tutur. Bunu da dəyişdirir. Onlar kim? Konkret. Onlar bəy 1, bəy 2, bəy 3 sarayın həyətinə daxil olurlar. Bax və burada ardıcıllıq olmalıdır artıq mən demişəm. Bunlar hamısı ardıcıl gedir bütün bu. Və burada baxız görürüz ki, bax nəyi görürəm, kimi görürəm, nə baş verir? Nəyi görürəm, kimi görürəm, nə baş verir? Bunlar ardıcıl olmalıdır. Nəcür o bu səhnədə hərəkətlər davam edəcəksə və o ardıcıllıqla onların təsvirini verməlisiniz. Sonra deməli müğənni voiceover yenə də burada görürsünüz, yenə də siz əvvəlin vermirsiniz, yalnız sonunu verirsiniz. Deməli nə cür burada eyni ilə əvvəl son ümumiyyətlə neçə saniyə? Burada da əvvəl hansı saniyədən başlayır, hansı saniyədən bitir və ümumiyyətlə neçə saniyə? Yenə edirəm. Çünki əvvələ bu qaydası belədir. İkincisi isə bunlar üst-üstə də düşə bilər, üst-üstə düşmədə bilər. Sonra növbəti səhnə qonaq otağı, burada deməli tirel lazım deyil. Qonaq otağı birinci mərtəbə. Bizə bu birinci mərtəbə, ikinci mərtəbə nə ehtiyac var? Sadəcə qonaq atağı. Vəssalam. Bunun birinci mərtəbə nə ehtiyacı var?
Biz axı bilmeyecek ki ikinci mertebe var mı? Ve bunu siz göstermek isteseniz ise, demeli onda eğer ikinci mertebede qonaq otağı var ve bu prinsipeldir, onda siz geri yazardınız. Sarayın birinci mertebesinde qonaq otağı. Bak böyle. Ancak eğer bu prinsipel değil ve bunun hiçbir funksiyonel ehemmiyyeti yoktursa, sadece yazırsınız. Qonaq otağı. Ve yaxşı olar ki siz bildiniz. Çünkü sarayın qonaq otağı ayrı, kiminse evinin qonaq otağı başka. Bak biz indi bilmirik. Bu saraydadır bu qonaq otağı, yaxud bu ayrı bir yerdədir. Deməli, divar rəsimləri ilə bəzədilmiş rəngli, deməli burada rəngli şəbəkə şüşələrdən ibarət pəncərə. Bunlar lazım deyil qətiyyən. Ehtiyac yoxdur. Deməli biz sadəcə qonaq otağı, artıq siz yuxarıda onu təsvirləmişsiniz. Burada təzədən təsvir etməyə ehtiyac yoxdur. Qonaq otağı, yəni ki bunu mən işarə eləyirəm. Qonaq otağı ortada böyük taxta masa, üzərində müxtəlif təmlar, qonaqlar konkret kimlər? Kimlərdir qonaqlar? Belə qeyri müəyyən yazmaq olmaz. Hər şey konkret olmalıdır. Bəy 1, bəy 2, bəy 3 və onlardan da əvvəl burada kimsə var, yaxud bunlar təkdir bu qonaq altında. Qızın atası, burada ara olmalıdır. Qızın atası kimdir? Xandır. Xan, onda yazırsan xan. Yox, əgər, çünki axı bunlar saraya gəldilər. Deməli, sarayın da yiyəsi kimdir? Xandır. Sənsə yazırsan qızın atası. Bu, məncə düzgün deyil. Deməli, əvvəlcə yazırsan, deməli, ortada böyük masa. Bax, burada əvvəlcə yazırsan, Xan, 55 yaşlarında dolu, bədənli, hündür, boylu, saçı azacıq, dənli, tünd, göy, barmaqlı, bahalı, daş olan Xan. Görürsən, Xandır bu. Ona görə bunun adı Xandır. Deməli, sonra bəy 2 qızın atasına qabın içində üzü uzadır. Bəy 1 başını aşağı salıb utanır. Bəy 3 isə, deməli, sonra da yazırsan bəy 1, bəy bağışlayız, bəy 1, bəy 2, bəy 2, bəy 3, nöqtə və yalnız ondan sonra onların hərəkətlərini sən yazırsan. Deməli, qonaqlar masada əyləşib qızın atası ilə qədəh-qədəhə vurur. Bu, əvvəlcə sən bunları, bax, deməli, bax, bura salmalısan bunu və bax, bu qədəh-qədəhə vurmaq, bunlar elçiliyə gəliblərsə, ümumiyyətlə bu düzgün təsvir deyil. Sonra da hansı xan yoldan keçən, kim olursa olsun, onunla başlayıb qədəh-qədəhə vurur, içki içir. Yəni ki, bu uyğun deyil. Uyğun deyil. Xüsusən də əgər elçiliyə gəliblər, siz bilirsiniz ki, bizdə adətlər var. Sonra da burada bir məni deməli maraqlandıran bir məsələ var ki, yaxşı, əgər bunlar üçü də bu qıza vurulubsa, bəs onda nətər olur ki, bunlar deməli birisi elçiliyə gəlib, o birisilər onunla gəliblər. Onda yaxın bunlar bəy kimi gəlməyiblər. Bunlar bəyin dostları kimi gəlib. Ancaq sən bunların davranışında bildirməlisən ki, bunlar da qıza vurulub. Bunlar da o qızı istəyirdilər. Ancaq nədənsə ya bunlar kasıbdılar, ya bunlar yaşda balacadılar. Yaxın tapırsan da bir özün üçün. Özün üçün ki, sonra bunu bununla əsaslandırasan ki, nəyə görə bunlar gəliblər. Ancaq, deməli, bir dost kimi. Yoxsa ki, üç dənə bəy, üçü də gəlib hərəsi özü üçün elçiliyə və nədənsə birinci bəy, deməli, üzüyü uzadır, sonra da axı, bizim adətlərimiz var, belə olmur axı ki, bəy xana
deməli qabda üzü uzadır. Yəni ki belə şey olmur bizdə. Yəni ki bunu şərti eləmək olar ancaq gəl yenə də çalışın, başa düşün ki bunu necür etmək olar. Əgər siz istəyirsiniz. Ayrı məsələ ki əgər xan misal üçün razılıq verirsə və heç qızını çağırmır, qızın deməli rəyini istəmirsə, onda ən azından bu bəy, həmin nədənsə ikinci bəy, yəqin yazmaq lazımdır, sadəcə bəy, bəyin birinci yoldaşı, bəyin ikinci yoldaşı. Onda hər şey aydın olardı. Ki bu əli boş axı gəlməzdir, bizdə adət var. Yəni bu hansısa paylarla gəlib, hansısa hədiyə ilə gəlib. Üzük hədiyə deyil. Ona görə bax bu səhnəni yaxşıca düşünmək lazımdır. Və sonra bəy birinci başını aşıq salıb utanır. Nəyə görə utanır? Kimdən utanır? Bəy üçüncü isə qədəhini qaldırıb onları təbrik edir. Kimləri təbrik edir? Yəni ki, bax, bu daha sonra qızın atası ilə oğlanın atası, burada deməli oğlanın atası da var. Ancaq sən bunu burada təsvir etməmsən. Bax, bunu hamısını dəqiqləşdirmək lazım. Əgər burada oğlanın da atası varsa, onda gərək bu burada, bunu sən burada təsvir edin. Əvvəlki səhnədə ki, oğlanın atası da, yəni ki, oğlan atası ya bəyin atası. Bir dənə baxaq. Qızın atası ilə oğlan atası. Hansı oğlan atası? Axı bizdə oğlan həmin o nökərdir. O nökərin adı oğlandır. Və sən yazanda oğlan atası, deməli nökərin atası. Nökərin atası nökərdir. Bu xanla nə cür dədə götürüb toqquşdura bilər? Sonra da bu bizə uyğun olan məsələ deyil. Qədəh toxuşdurmaq. Sən bilirsən ki, bizdə həridə ümumiyyətlə çayı da əvvəldən içməzdir. Çay içirlərsə, onda hərinin bu rəmzidir. Ancaq sən burada Avropa sayağı, yəni ki, bunlar nəsə qədəhdə nəsə içirlər və s. Bu ümumiyyətlə uyğun deyil. Deməli, ona görə bunu dəqiqləşdir. Əgər sən istəyirsən ki, bura həmin o bəylə, onun yoldaşları ilə yanaşı bəyin atası da gəlsin, onda bunu burada təsvir etmək lazım ki, onda birinci bəy yox, bəyin atası atdan düşür. Onda burada 4 nəfərdir, 3 nəfər yox. Sonra, deməli, eksteriyer dağ yamacı axşam, deməli, dağın arxasında günəş batmağa doğru, göyün üzü qırmızı, yamac yaşıl, deməli, yamacın ortasında dar çığır, oğlan balaca boğçası kürəyində çığırla üzü dağlara tərəf gedir. Arxadan getdikcə kiçilir. Dağlara tərəf nöş gedir, başa düşmək olmur. Əgər bu deməli, əgər sən demək istəyirsən ki, bu ümumiyyətlə burdan köçüb gedir, onda yol göstərmək lazımdır. Yolu, dağı yox. Yolu göstərmək lazımdır. Ki, və dağ yolu bu əslində ayrı bir assosiasiya yaranır. Bu, deməli, gedir, qaçır, dağlarda gizlənəcək və döyüş aparacaq və s. Ancaq sən göstərənəsən, bu buradan tez qaçıb gedir. Ən tez qaçan da ən düz yol, deməli, istər yuxarı aparsın, istər aşağı aparsın, ancaq yol. Yəni, artıq oturuşmuş bir yolla. Yolla bu gedir. Və hətta ola bilsin ki, yoldan keçən hansısa arabaya da minir ki, tez çıxsın, geçsin bu yerdən. Və arxaya dönüb baxır həsrətlə və s. Bax, təsvir etmək lazımdır. Təsvir. Ona görə də bu action lines-ı da mən deməli sarı ilə boyayıram ki, sən bir daha deməli, bax burada yenə həmin qüsur, yenə də həmin qüsur və sarı gəlinin nəyə görə hamısını
böyle harfle yazmışsın. Bu adi yazmak lazım. Bu düzgün değil. Bunu düzelt. Bak böyle. Demeli pis değil. Pis değil. Bazı action lines'lar demeli inandırıcı değil. Bak hemen o beylerle alakadar olan action lines'lar gatiyen inandırıcı değil ve bak bu son action lines da inandırıcı değil. Siz çalışmalısınız, hele bir sahneler yaradasınız ki onlar orada baş veren tesvirler, hareketler inandırıcı olsun. İnandırıcı olsun. Söhbet reallıktan, fantastikadan gelmiyor. Söhbet ondan gelir ki la fantastikada olsa her şey mantıklı, esaslı, ardıcıl olmalıdır. Ve biz fantastikaya bakanda fantastikaya inanak ki bak bu reallıktır. Halbuki bizim real hayatımızda bu yoktur. Ancak biz inanak ki bu mütlaka şansı olacak. Bak böyle. Hatta biz bilirik ki bu biz bunu hiç vakit görmeyeceğiz ve çok güman ki bu bekemde olmayacak. Ancak siz hele inandırıcı bu demeli gayri adi bir fantastikanı göstermelisiniz ki misalsın fantastika janrında nese yazanda gelecekti. Ki biz ona inanak, biz onu yaşayak. Biz özümüzü o fantastik alemde hissedik. Ve reallığı eyniyle, siz reallığı çok mentikli, esaslı ve inandırıcı tesvir etmeliyiz. Bununla da bu dersimi bitirem. Sağ olun, salamat kalın.